Bugün Mehriban Əliyevanın Azərbaycanın birinci vitse-prezidenti kimi fəaliyyətə başlamasından 5 il ötür. Birinci vitse-prezidentin göstərdiyi uğurlu fəaliyyət gördüyü işlər çox şaxəli və əvəz olunmazdı. 2017-ci ildən keçən 5 ilin uğurlu nəticələri, mövcud reallıqları Mehriban Əliyevanın özünün yeni missiyasında layiqincə yerinə yetirdiyini, birinci vitse-prezident kimi fəaliyyəti ilə Azərbaycan prezidenti İlham Əliyevin siyasi kursunun uğurla reallaşmasında fəal iştirak etdiyini göstərdi. 2016-cı ilin aprel döyüşlərində xəsarət almış qəhrəman hərbiçilərimizin hər tərəfli qayğı ilə təmin edilməsi, yataqxanalarda müvəqqəti məskunlaşmış qaçqın və məcburi köçkün ailələrinin yeni mənzillərə köçürülməsi Mehriban Əliyevanın birinci vitse-prezident kimi uğurlu fəaliyyətinin tərkib hissəsi idi. 2020-ci ilin sentyabrında başlayan 44 günlük vətən müharibəsində isə Azərbaycanın birinci vitse-prezidentinin döyüşlərdə yaralanmış əskər və zabitlərimizin müalicəsini birbaşa nəzarətinə götürməsi bir daha xalqımızın dərin rəğbəti ilə qarşılandı. Məhz Mehriban Əliyevanın şəxsi diqqəti ilə qəhrəman hərbiçilərimiz hər tərəfli qayğı ilə təmin olundular.